Mən də elə fikirləşirdim ki, sizlə təzdən görüşməyin vaxtı gəlib çatıb. Əgər görüşə çağırmasaydınız, mən başqa cür danışacaqdım. Bilirəm, pulunuzu verə bilmədiyimiz üçün bizə qarşı acıqlısınız. Acıqlıyam? Bu söz çox yüngüldür. Pulumun qaytarılmadığı hər an, hər saniyə sizə nifrətim daha da artır. Bunu bil. Sakit olun. Amma biz sizlə danışmışdıq axı. Pulu mehman qaytarmalıydı. Hə, belə danışmışdıq. Amma mehmanı iflis vurub. Barmağım belə tərpədə bilmir. Məni başa salın görüm, onun belə vəziyyətində mən pulu necə alam ondan? Hə? Mehmanı iflic filan vurmayıb. Mehman şirkətin bütün pullarını götürüb, gedib evə, xəstə adından yatır evdə. Yəni, belə qorxaqdır o şərəfsiz. Bax, mən mehmanı uzun müddət tanıyıram. Onun haqqında iki şey deyə bilərəm. Bir xəsisliyi, bir də qorxaqlığı. Bu insanı mən bilirəm də. Neynək, mən onu başa salaram mənlə oyun oynamaq nə deməkdir? Eyim yox, iflis olmur, deyirsən. Mən onu iflisdən də betər günə qoyacaqım. Siz ona neynəsəniz də xeyri yoxdur. Bu adam pulu verməmək üçün əlinə gələn eləyəcək. Mən mehmandan pulu bir təhər alım, sizinlə sonra danışaram. Bilirəm, bizlə də sizin problemimiz var, amma ortada pul məsələsidir. Pul məsələsini də həll eləyəcək adam mehmandır. Gəlin, biraz səbirli vaxta. Mən sizə bir şey deyim. Əgər mənim pulum qayıtmasa, sizin hamınızı bir-bir göndərəcəm Ramizin yanına. Bilirəm, bizlə problemimiz təkcə pul deyil. Amma siz bizi rahat buraxsanız, düşmənçiliyinizi kəssəz bizlə, mən sizə mehmandan pulu necə alacağınızı deyəcəm. Necə? Əmin. Salam. Salam. Əsiz. Yaxşı olasın. Sənə nə əcəb? Xəbərin yoxdur, şirkətdə işləmirəm mən. Mən də oradan göndəriblər. Məncə zəng vurub cavab verməyibsiz. Hə, yəqin eşitməmişəm. Nə söz olardı ki? İtalyanlar sizin şirkətdən çıxmağınızı biliblər. Biliblər, biliblər də. Nə olsun ki? Dedilər, nadir orada olmasa, sizinlə işimiz alınmayacaq. Əmin, olar sənə bir sual verim. Tünel xanım özü niyə gəlib demir bunu? Mən bilmirəm. Amma mən bilirəm. Çünki üzü gəlmir. Mənim də eyni səhvi ikinci dəfə təkrar eləməyə üzüm gəlmir, Əmin. Gəd o müdürünə de ki, hər şeyi başına vurmağa başqa adam tapsın. Mənim daha orada heç bir işim yoxdur. İtalyanlar? Mənə heç nə maraqlı deyil, Əmin. Əmin, dostluğumuz öz yerində.
Amma xahiş edirəm, bir də bu məsələ ilə bağlı mənim üstümə gəlmə. Yaxşı. İstəyirsən bir çay gətirmisən? Çox sağ ol. Mən gedim. Sağ ol. Sağ ol. Elə baxırsan, ana. Buraxmayacaqsan evə. Ananın olduğu indi yadına düşüb. Anam həmişə yadımda olub. Ürəyimdə olub. İndi də istəyirəm yanımda olsun. Qapıma gəlmisən, amma yenə söz atırsan. Mən söz atmıram. İstəyimi deyirəm. Doğrudan sənə ehtiyacım var. İcazə ver, keçim içəri. Keç içəri. Bəs bilmirdin, hərrəni furanıb axırda yanıma gələcəksən? Bilmirdim. Bura qayıdacağım ağlıma gəlməzdi. İndi bil, adam anadan yaxın heç kim ola bilməz. Bizi bəyənmədin, elçinin yanına getdin. Nə oldu bəs? Hanı indi ilçin? Hanı o sinəsinə döyüb sən aparan Nazim, hə? Mən özüm istəmədim onları. Günün yaxşı olsaydı istəyərdin. Amma bax, görsən, Salman məni yağbal içində saxlayır. İnanmırdın, hə? Bax, gör necə sevir. Aynuru xanım, nə yaxşı bizdədir. Gəl gedək, deyəcəyəm. Elə belədir. Nədir? Nə olub? Niyə qışqırırsan? Kar qulaqlarını eşitsin deyirəm. Burax, nə istəyirsən məndən? Məncə bu sualı sən mənə yox. Atan Mehman Gəraybəyliyə verməlisən.
Atamın bura ne dəxli var? Çünkü o bize küllü miqdarda da pul atıp qaytarmaq istəmir. Ona göre de fikirləşdik, ne eləyək, necə eləyək? Belə qərara geldi ki, ona qiymətli olan puldan da qiymətli olan kızını ataq. Əvvəl istədik, Çingiz'i qaçırdıq. Sonra fikirləşdi ki, it öldü ya Çingiz öldü. Heç kimə fərq eləməyəcək. Amma səni hamı sevir. Ona görə də səni qaçırdıq. Gic-gic danışırsınız siz, gic-gic danışırsınız. Adam heç vaxt elə şey eləyə bilməz. Səhv eləyirsiniz, nəsə səhv var burada. Məncə, ən böyük səhvi sənin atan eləyib ki, bizim kimi adamlarla oyun oynayır. Nə edəcəksiniz indi mənə? Nə istəyirsiniz məndən? Çox sual verir səni. Səsin də başıma düşür. Tələsmə. Tezliklə hər şeyi bilərsən. Nə olub Nuray xanım? Deyəsən, şirkət əlində fırlatmağı qeyd edirsən. Ooo, qeydlər hələ qabaqdadır. Rəvan müəllim. Hələ Ofeliya ilə Çingizin məndən aldıqlarının hamısını, hesabını ödəməyənə qədər bayram qeyd eləmək yoxdur. Nuray, məncə hamısını ödəyib qutarıblar axı. Xəbərim var, şirkəti bütün çöktürmüşük. Bütün pullar hamısı köçüb bizim o yalancı şirkətimizə. Köçdü? Köçdü. Nə yaxşı. Çox sevindim. Amma yəqin ki, şübhə bıraxmamsan da. Nuray, mən axmağa oxşuyuram. Ay, Rəvan, nə yaxşı oldu. Sevindim. Rəvan, birdən o pul köçürdüyümüz, pul verdiyimiz adam bizə atar. Yox, ay Nuray, hara atır sən də? Sevindim. Deyəsən, çox xoşbəxtsiz. Hə? Nə olub ki? Nə demək istəyirsən? Canıva dərd demək istəyirəm. Giz-giz layihələrə pul ayırıb atamın pullarını niyə batırdın? Əcəb elədim. Ey! Çaşma. Çaşsan nə edəcəksən? Rəvan. Öldürəcəksən məni? Hə? Yoo, vurub mundar eləyəcəm. Rəvan, xayiş edirəm. Gör, kimə baş qoşursan, hə? Atası şirkəti çöktürübdür, de gəlib düşüb üstümüzə. Çökməyib, çöktürmüsən. Atan çöktürüb. Bunların hamısını sən eləmsən, Nuray. Gözdən də vəkilə zəng eləyirəm. Nə deyəcəksən vəkilə? Deyəsən ki, vəkiləmi Nuray məni bir qəpəksiz qoyur. Ayaqlısız. Mən də zəng vurub deyəcəm ki, həyat yoldaşım şirkəti çöktürmüşdü. Əlimdən gələn elədim ki, hər şey düzəlsin, alınmadı. Mənim də cavabım var. Gəl, Rəvan, gedək. Gedək görüm, mehmanım neynir. Yenə fikrin dəvətnamələrdə qalıb. Niyə də qalmaz? Biz onun üçün nələr eləmədik, nələr. Amma o... (Sessizlik)
Məncə... yadımıza salmasaq daha yaxşı olar. Həyata bel bağlamaq olmaz. Nə olacaq, nə olmayacaq bilinmir. Gərək ürək qırmayasın. Ata! Bağışlayın, bilmədim. Romantikamızı pozdum deyəsən. Siz doğulan gündən bizim romantikamızı pozmuşsunuz. Anamdan soruş, necə şeirlər yazırdım onun üçün. Atam düz deyir. Elə ki, siz doğuldunuz, şeirlər bitdi. Qayğılar, yuxusuz gecələr başlandı. Elə ilk davamız sizin üstünüzə qışqırmaqdan başlandı. Açı, arada bir şeir zaddan yaz da, bir Arfan ürəyini al. İmkan verirsiniz. Alo, Veli, kimdi? Məncə mənim kim olduğum yox. Arvadının niyə mənim əlimdə olmağı sənə maraqlı olar. Nə qatıqlıysan, hə sən? Oğlum! Deyir, Ofeliyan qasırdı bunlar. Nə? Kimsən axı sən? Demək belə, arvadının atası bizim şirkətə 80 min pul borcudur. Gəl belə danışaq. Sən qaynatanın pulunu ödəyirsən, gəlib arvadını alırsan. Amma bir şərtlə. Əgər kimsənin bu işdən xəbəri olsa, məndən içmə. Heç kimin xəbəri olmamalıdır. Eşitdin? Ver telefonu Feliyə. Ver səsini eşitmək istəyirəm. Rəşid, ay Rəşid, apar məni oradan. Rəşid, ay Rəşid, Rəşid! Aç Allah! Çar, oğlum, bizdən sizdən! Sakin ol. Ne olur, nasıl? Ne olur baxı? Atasın borcuna görə Ofeliyan qasırdıblar. Səysən mum, pul istəyirlər. Atanın məsələsini qızınlə niyə həll edir bu şərəfsiz çopa işarı? Rəşid. Rəşid, sakin ol. Kim de onlar? Bilməm, tamam mı? Əzbaz var! Rəşid, sakin ol. Rəşid. O fiyara necə olacaq? Ay Nadir, gəl çıx da. Bir saat deyib, üç saada gəlir. Sən gəlir. Alo. Nə lazımdır? Kişilik. Zəki arvatın ağzını danışqın bil. Nə oldu bəs o sinəsinə döyüb mənəm-mənəm deyən kişi, hə? Ayura nəyində sən yandı deyil. O sənlik deyil. Mənə qalıb ki, indi Ayura mənim yanımdadır da. Nə? Ayura sən yanıma qayıdıb. Bəs necə? Bilmirdin? Kimlə danışdın? Elçinlə. Yox, yox.
Kişi qırığı. Bəs deyirdin, biz onun tərbiyəsini pozuruq. Niyə qoydun bizə gəlməyə? Gücün satmadı saxlamağa. Şərəfsiz! Sən narahat olma. Mən qoymaram ki, orada qalsın. İstəyirsən, verim özüylə danış. Gör, gəlmək istəyir, yoxsa yox. Kes qabalı. Kələm almalıyam. Yox, yox, mən tələsirəm, işim var. Dükanda bağladım, gedirəm mən. Nə olur? Hara tələsirsən, niyə belə əsəbsən? Heç nə, Aynura qayıdıb yenə anası gilə. Mən imkan verməyəcəm ki, orada qalsın. İlçin! Əgər Aynura anasının yanına gedibsə, deməli 100 dəfə ölçüb, biçib gedib. Yox, yox, o əsəbindən belə qərar verib, mən bilirəm də. İlçin, Aynura əsəbindən qərar verən olsaydı, sənin acığına evinə hə deyərdi. Əgər çətin vaxtı anasının yanına gedibsə, deməli hələ də anasını çox istəyir. Və anası da ona sahib çıxıbsa, deməli bizim fikirləşdiyimiz qədər də pis qadın deyil. Çətin gündə balasına sahib çıxır, onu ortalıqda qoymur. Məncə sən gedib onu narahat eləmə. Bildin? O öz fikrini sizə deyib. Gəl, aç kələm almalıyam, gəl. Qayıt. Rəvan, Çingiz uduzduğumuz şirkətin bizim olduğunu bilsə, nəsə eşitsə batdıq. Nurayəm, mən sənə deyirəm axı, ürəyə sıxma. Mən özüm hər şeyi həll eləyəcəm. Hər şeyi yoluna qoyacaq. Yaxşı? Yaxşı. Sən o atamın canına qıymadığın pullara görə mənim atamın canı getdi. Amma mən indi həmən o pulları sənin özündən çıxartdım. Hələ qızını da qaçırdıblar. Bilinmir hələ Rəşid pul tapa biləcək yoxsa yox. Bilməsə onu da göndərəcələr anasının yanına. Xəbərin olsun. Tahir müəllim. Tahir müəllim, bura kimi gəlmişsiniz? Hə, gəlmişəm. Elə biz də sizinlə danışacaqdır bu barədə. Danışmaya ehtiyac yoxdur. Vermişəm sizi məhkəməyə. Məhkəməyə? Məhkəməyə verməmişdən bax, bir xəbərdarlıq eləmək olmazdı. Nuray, Nuray sən sakitləş. Biz ikimiz danışa bilərik sizinlə. Çıxaq bir də ikimiz danışaq. Nuray sən sakitləş. Bezdim, mən bezdim. Maşqın mənimlə azalar nə olacaq? Asil! Sənə deməmişəm oğlum, onu evə salma. Sən nə barə hər dəfə düşürsən mənim üstümə? Nə eləmişəm, əcəb eləmişəm? Qələt eləmişəm! Yaxşı eləmişəm! Nə də Asil? Rəşid sənsən? Bayağıdan 100 dəfə zəng eləmişəm, telefonu niyə götürmürsən? Səhsiz atmışdım, nəsə problem var? Nə olub? Atamın borcda olduğu adamlar Ofeliyanı qaçırdıblar. İndi də pullarını istəyirlər. Kimi qaçırdılar? Ofeliyanı! Aaaa!
Barışsın Ofeliyle, hanı. Takbı sen ömrün gelen. Eşitmi sen sesin Ofeliyle. Eşitti! Çok pisti! Sesin ben pulu ben tapabilmem. Diyelim belki şirketten götürün, sonra işleyip kaytarar. Ve kaytarmam neydi? Nuray, atam özünde olsaydı indi pul vermişti. Get tez ol pul getir. Tez ol! Ben sizin atanızı okşuyorum. Hiç kim eşle veren değilim ben. Özü sağlar, grup verer. Diyelim bazı pul lazımdı! Sen git! Bir kapiti veren değilim. Retto! Kıste! Elvanın daha vurma! Sen neyin adı ne? Ne mi artık koydun beni? Ne diyeceğim buna? Kapıdan kovran, pencereden girirsen. Ne ineyim ben? En şeyler demeyden bezdim. Oğlum. Ben de bezdim. Uzakta olmaktan bezdim. Yanında olup sana destek olabilmememden bezdim. Seni kucaklayıp kişi kişiye söhbet edebilmemekten bezdim. Ben de aynı rəhsiz yaşamalardan bezdim. Ben senin derdini küçültmürüm. Ama bundan da böyle problemler var. Nazım böyle bir derdin içindedir. Ona kömək eləyə bilmirəm. Çok çaresizim. Ne problemi var ki, kardeşim? Emin. İstəyirəm sən mənə kömək eləyəsən. Rəşidin yoldaşı Ofeliyanı qaçırdılar. Atasının adamlarına borc olur. İndi onunla böyük məbləğdə pul istəyirlər. Aa, tanıyıram o şirkəti. Mehmana o da azdı. Thank you.
oldu? Hanı o Feriha? Ata alınmadı. Nuray pulu vermedi. İfrite. Olarsa vermen danışım. Alo Beli. Beli reis. Doğrudan. Çok sağ olun. Şimdi gelirim. Ne olup? Ofelya'yı taptılar. Yok, Nezibe'ni tutuplar. Pullarımı kaytarırlar. Bura bak. Bence sen Ofelya'yı kaçırılmağın polislere de. Onlar halleder. Bilsinler ki polise gitmişim, sonra kızın başına oyun açarlar. Reşit, sen bana güven. Polise deyin, narahat olma. Onlar halleleyecek. Yaxşı, ben gedim, gelirim. Reşit, ben de seninle gelirim. Ya, özüm tek gezdim. Neyse lazım olsa özüm zeng edeceğim. Nazım əmi, onları mən də bacım burada gözləyim. Əlbəttə. Onu söz. Çox sağ ol. Mənim balam, indi mən sənə çay gətirərəm. Çox sağ ol. Sən sevdiklerimi bir-bir itirirəm. Ofeliyədə bir şey olsa mən inəyərəm. Kızıma heç nə olmayacaq. Narahat olun. Böyle şey fikirləşmə. Bəlkə zəng eləyim. Yox, yox, eləmə. Rəşid dedi ki, zəng eləməyim. Mən Rəşiddən Ofeliyəyə nəsə eləyərlər. Nazım, onlara pul lazımdır. Rəşid də pulu aparıb. İnanmıram nəsə olsun, narahat olma. Nə bilim, bilmirəm, ürəyim partiyir. Həyat bizdən qərb oyunları oynayır. Bizi sevdiklerimizle üzə qoy. Belə olanda həmin adamın qədri çox bilinir. Mən vaxtında sizin hamınızın qədrini bildim. Amma siz bazı qardaşlar mənim qədrimi bilmədiniz. Bilirəm niyə belə səbsən. Nazim.
Bəlkə böyülə eləyəsən, toya gedəsən. Başa düşmürsən, o məni saymır. Saymır məni. Kiçik qızına toy eləyir. Səni çağırır məni, yox. Özə bilir ki, sən burada qalırsan, mən görəcəm o dəvətnaməni. Saymamazlıq eləyir. Ay Nazım, onun da sənin bir umurküsü ola bilər də. Bəlkə toya gedəsən, üz-üzə gələsiniz, bir danışasınız, hər şey həll eləyəsiniz. Özün demirsən, həyat bizdən elə bir oyun oynayır ki, falan heç ağlına gəlmir ki, nə olacaq? Nə deyirsən? Gələcəksən toya. Gəlmiyorum bunların içində. Rahat olmadı, yaxşı olacaq ki. Olmuna. Günün çox nahaq yerə gəlmişsən bura, qeydi çıx get. Mən hər şey üçün çox gec olmasın deyə buradayam. Burada olmağına ehtiyac yoxdur. Burada ehtiyac olmaya bilər. Amma burada mənə həmişə ehtiyac var. Bilirəm. Sən o ürəyi elə sındırmısan ki, onun indi heç döyünməyə də ehtiyac yoxdur. Gözümə bax. Nə qədər peşman olduğumu gör. Üzümə baxmaq istəmirsən. Heç mən də özümə baxmaq istəmirəm. Heç mən də özümdən bu hərəkəti gözləmirdim. Amma elədim. Həmin vaxt ürəyim necə yandısa istədim ki, sən də ürəyini yandırım. İstədim sən də mənim kimi əzab çəkəsən. Amma sonra başa düşdüm ki, nə boyda səhv eləmişim. Nə desən haqqım var. Nə desən? Nə istəyirsən de mən. Amma belə sakit dayanmağınla məni cəzalandırma. Malik mənə oyun oynayanda sən də inandın. Onda mən də sənin yerindəydim. İkimiz də bir-birimizi yaxşı başa düşərik. Onda sən yalvardın. İndi mən yalvarıram. Qurban olum. Bağışla məni. Mən sənsiz qalmaqdansa ölərəm. Məni sənsiz qoyma, nə olar. Dəli sənsən. Ölmək nədir?
qudurmusan, hə? Qudurmusan, mənim sözümdən çıxırsan, hə? Salman qurban olum, çıxırma. Aymürə gəl beşdə. Cəhənnəmə işitsin, gör işitsin. Hünər var bir söz üstündə, bin atını salaram onu. Qızıma iş elə bilməzsən. Nə? Nə deyirsən, hə? De görüm, nə deyirsən? Heç nə elə bilməzsən. Qudurmusan, ha sən? Qudurmusan deyirəm sənə. Xəbər var. Nə xəbər? Amma bilmirəm bu xəbər bizim üçün yaxşıdır, yoxsa pis. Rəvan danış görüm, nə olub? Əşi, bu Tahir müəllim bizi məhkəməyə verməmişdi. Hə. Demək ki, maşınımı əlimdən alırlar. Yox, maşınımı əlindən almırlar. Bəs nə? Rəvan danış da. Nuray, məhkəmə qərar çıxardıb. Nə? Bu ev hərracə qoyulacaq. Nə? Hə, eşitdiyin evi hərracə qoyur məhkəmə. Sen kimsin?